Birleşmiş Ştatların 46-cı prezidenti Joseph Biden'ın 78 yaşı var və o, ən yaşlı dövlət başçısı kimi Amerika tarixinə düşdü. Demokratlar Partiyasını təmsil edən və 35 ildən çox Delaware ştatından senator seçilən Biden, Obama administrasiyasında vitse-prezident vəzifəsini icra edib. O, ölkənin xarici siyasətində ən nüfuzlu şəxslərdən biri olub və dəfələrlə Birleşmiş Ştatlar Kongresinin Yuxarı Palatasında Xarici İşlər Komitəsinə sədrliyi edib. Joe Biden 1942-ci il noyabrın 20-sində Pensilvaniya ştatının Scranton şəhərində İrland əsilli ailədə dünyaya gəlib. 10 yaşı olanda ailəsi Delaware ştatının Claymont şəhərinə köçüb. 1961-ci ildə Katolik Hazırlıq Məktəbini bitirib. Ali təhsilini Delaware Universitetinin Tarix və Siyasi Elmlər Fakültəsində alıb. 1965-1968-ci illərdə New Yorkda Hüquq Kollecində oxuyub. Hüquq doktoru elmi dərəcəsi var. Biden'ın şəxsi həyatı karyerası kimi uğurlu olmayıb. 1972-ci ildə Demokratlar Partiyasından senator seçilsə də, həmin il həyat yoldaşı və qızını avtomobil qəzasında itirib. 1977-ci ildə ikinci dəfə ailə quran Biden'ın birinci izdivacdan iki oğlu, ikinci evliliyindən bir qızı var. O, hazırda 5 nəvə babasıdır. 1978-ci ildən 2002-ci ilədək ard-arda senata seçilən Biden, 2001-2003-cü illərdə senatın Xarici Siyasət Komitəsinə başçılıq edib. 2008-ci il prezident seçkisinə qatılsa da, Iowa ştatında primerizdə sonuncu yeri tutduğundan geri çəkilib. Daha sonra Barack Obamadan vitse-prezidentlik təklifi alıb və bu təkliflə razılaşıb. Onların qoşa namizədliyi rəsmiləşib və birgə səs çoxluğu qazanaraq vitse-prezident seçilib. Joseph Biden 2020-ci ildə keçirilən prezident seçkilərində Donald Trump'a qalib gələrək Amerika Birləşmiş Ştatlarının 46-cı prezidenti seçilib.